Mən yaxınam. Üçüncü hissə. Allah Teala ayədə mən onlara yaxınam dedikdən sonra növbəti cümlədə ucivu deyir. Ərəbcədə əcəbə cavab vermək mənasında işlənir. Və ərəb dilində buna oxşar istəcəbə sözü də var. O da cavab vermək deməkdir. Ali İmran surəsi 195-ci ayədə Allah belə deyir. Fəstəcəbə ləhum rabbuhum. Rəbbi onlara belə cavab verdi. Beləliklə, Quranda cavab vermək mənasında iki söz işlənib. Əcəbə və istəcəbə. Hər iki söz cavab vermək mənasındadır. Ancaq ikisi arasında fərq vardır. İlk sözümüz olan əcəbə sözü dərhal cavab vermək mənasındadır. Yəni, bir kimsəyə dərhal, gözlətmədən cavab verərsinizsə, buna icəbə deyilir. Ancaq istəcəbə sözü müəyyən müddətdən sonra cavab vermək mənasında işlənir. Yəni, bir kimsəyə dərhal deyil, vaxt olduqda, imkan olduqda cavab verməyə istəcəbə deyilir. Və Allah Bəqərə surəsinin 186-cı ayəsində əcəbə deyir. Mən cavab verərəm. Bəs nə vaxt? Dərhal, yalvardığı vaxt cavab verərəm. Bəzi insanlar dua etdikdən sonra deyirlər ki, görəsən Allah duama nə zaman cavab verəcək? Allah nə vaxt mənə kömək edəcək? Xəstəyəm, görəsən Allah mənə nə zaman şəfa verəcək? İş tapa bilmirəm, Allah nə zaman mənə iş yetirəcək? Evlənə bilmirəm, Allah nə zaman evlənməyim üçün yol açacaq? Anam bütün gəlin namizədlərini geri çevirir. Görəsən Allah onun qəlbini nə zaman yumşaldacaq? Anam həyatıma qarışır və mən evlənə bilmirəm. Görəsən Allah bu işdə mənə nə vaxt kömək edəcək? Bu gün müsəlmanlar duanın qəbul olması barədə bu cür düşünürlər. Beləcə sən Allaha dua edirsən və Allah deyir, duasına cavab verərəm. Bəs nə zaman? Dərhal, dua etdiyi vaxt. Onu da qeyd etmək lazımdır ki, bu ayələr Ramazan ayına aid ayələrdir. Ona görə də dualarımıza dərhal cavab almaq istəyiriksə, Ramazan ayında çoxlu dua etməliyik. Və əgər həqiqətən Allaha yaxın olmaq istəyiriksə, Ramazanda bol-bol Quran oxuyub, bol-bol dua etməliyik. Yəni, bunu mütəmmadi olaraq etməliyik. Bacardığımız qədər çox. Və bunları Ramazan ayında davam etsək, məhz o zaman bu ayın xeyir bərəkətindən zövq ala bilərik. Əks halda bu sevinci yaşaya bilmərik. Ramazanın sevinci, dadı, dua və Qurandadır. Və Allah ayədə əcəbə, duasına dərhal cavab verərəm, deyir. Daha sonra isə dəvətət dəi deyir. Mənə yalvaranın duasına, deyə buyurur. Yeri gəlmişkən, Allah Quranda mən, biz, o əvəzliklərindən istifadə edir. Öz sonsuz və güclü sevgisini bəndəsinə bildirmək üçün işlətdiyi əvəzlik isə mən əvəzliyidir. Və bu ayədən də göründüyü kimi, Allah ona yalvaranın, dua edənin duasına özü dərhal cavab verəcəkdir. Mən cavab verəcəm, deyir. Dərhal cavab verəcəm. Bəs kimin duasına? Düşünə bilərik ki, Allah yalnız çox dua edənin duasına cavab verir. Məsələn, elə insanlar var ki, ildə bir-iki dəfə dua etmək yadlarına düşür. Ey Rəbbim, imtihanlarım yaxınlaşır. Bu şəkildə. Əgər bir şəxs mütəmmadi olaraq çox dua edirsə, ərəb dilində bu, dua adlanır. Ancaq əgər şəxs bir dəfə, yalnız bir dəfə dua edirsə, bu, sonu təmərbuta işarəsi ilə bitən dəvətun sözü ilə ifadə olunur. Təmərbuta işarəsi, ərəb dilində bir dəfə baş verən hadisələri ifadə etmək üçün istifadə olunur. Və Allah bu ayədə dəvətət dəyi deyir. Yəni Allah mənə bircə dəfə dua edənin duasına cavab verərəm deyə bildirir. Allah ömründə bircə dəfə dua edən şəxsə belə demir ki, bütün il boyu hardaydın, heç bir dəfə də namaz qılmamsan və ömründə bircə dəfə dua edirsən. İldə bir dəfə yadına düşürəm. Təsəvvür edin bir işçi il ərzində ona verilən tapşırıqların yalnız birini təhvil verib. Sizcə nəticə necə olar? Bəli, o işini itirər. Ona deyəcəklər ki, sən kimsən? Mən burada işləyirəm. Nə vaxtdan bəri? Keçən il qəbul olmuşam. Bəs nə işlə məşğul olursan burada? Düzü bilmirəm. Əsas odur, indi buradayam. Hər şeyi yenidən başlaya bilərəm. Hələ üstəlik şirkətin müdiri də, əlbəttə bəy, problem deyil, hətta sizə əlavə bonus da verəcək, deyərmi sizcə? Təbii ki, müdür bunları deməyəcək. Ancaq Allah Teala dəvə sözü ilə mənə bir dəfə də olsa dua edənin duasına dərhal cavab verirəm, deyə buyurur. Hətta onlar ey Allahım desələr belə, Allah onlara cavab verəcək. Mən heç İslama uyğun tərzdə geyinmirəm və buna görə də Allah duama cavab verməyəcək deyə düşünmə. Yaxud düşünmə ki, Ramazanda baxa bilməyəcəm deyə keçən ay 3 film izləmişəm. İndi Ramazanda necə dua edim? Bu halda belə Allah sənin dualarına cavab verəcək. Amma filmə baxmaq əvəzində dua etsən təbii ki. Bir sözlə, heç vaxt düşünmə ki, Allah dualarıma cavab verməyəcək. Hətta sən bir dəfə də olsa dua etsən, Allahdan cavab alacaqsan. Bu
Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.